Damla nəşriyyatı, check-up 6 sınaq imtahanı, 1-ci sinif sual 6. Əlamət bildirən sözlərin yazıldığı xanaları rəngləsək, cədvəl hansı formanı alar? Biz cədvəlimizə diqqət edək, görürük ki, hər bir xanada müvafiq sözlər verilmişdir. 1-ci xanadakı sözümüz işıq sözüdür. İşıq sözü ad bildirir, əlamət bildirmir. Deməli, bu doğru deyil. Daha sonra nağıl sözü verilmişdir. Nağıl sözü də əlamət bildirmir, ad bildirir. Bu da doğru deyil. Üçüncü xanada duzlu sözü verilmişdir. Duzlu sözü əlamət bildirir. Yəni, biz bu sözün verildiyi xananı rəngləməliyik. Xanamız rəngi olacaq. Digər xanaya baxaq, ördək sözü verilmişdir. Ördək sözü ad bildirir. Bu da doğru deyil, rənglənməməlidir. Sərin sözü, sərin sözü əlamət bildirir. Deməli, bu xanamızı da rəngləməliyik. Daha sonra qaçır sözü verilmişdir. Qaçır sözü hərəkət bildirir, əlamət bildirmir. Deməli, bu da rənglənməməlidir. İsti sözü verilmişdir. İsti sözü əlamət bildirir. Deməli, bu rənglənməlidir. Necə isti? Necə sualına cavab verir? Daha sonra yazır sözü verilmişdir. Yazır sözü hərəkət bildirir. Nə edir? Yazır. Bu da rənglənməməlidir. Bizdən yalnız əlamət bildirən sözlərin işləndiyi xanalar soruşulur. Və baxır sözü verilmişdir. Baxır sözü də nə edir? Sualına cavab verir. Hərəkət bildirir, əlamət bildirmir. Deməli, bizim rənglədiyimiz xanalar duzlu, sərin və isti sözlərinin yazıldığı xanalar oldu. İndi isə bəndlərimizə baxırıq. A bəndində rənglənmiş xanalar bizim rənglədiyimiz xanalarla uyğun deyil. Bu doğru deyil. B bəndində rənglənmiş xanalar doğrudur. Biz rənglənmiş hissələri cədvəlimizdə qeyd etmişdik. Bu doğrudur. C bəndində də rəngli verilmiş hissələr bizim rənglədiyimiz hissələrlə üst-üstə düşmür. Bu da doğru deyil. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.